məni, deyir ki, tut məni çırp ağzıma sıç. Heç gəliyək. Bilə-bilə o adam deyir ki, canlını bağla, gəl mənim varımı, yoxumu, at, vur ağzımı cır. İndi canlı da söhüşsəyə bilmirəm də, yığışdırılıb anabacı söhüşü. Ağzıma sıç, var yoxumu düz üstroya, gəl məni evimin içində belə sürü, başımı da soxdu umtazın içinə, poxları mənə yedizdir, qayıt dala. Mənə bax, o zəng eləyən adam onu deyir, bax. Qaşınır, başa düşürsən. Boynun dalını atmaq üçün qaşınır. Deyiriz, çox sağ ol. Ay, qız, boş ver. Necə boş verim? Canlı dayamaq, aşqım mən. Pox yedim, qələt elədim, mən nömrə verdim sizə, mən reklam üçün. Valla, mən pox yedim, qələt elədim. Bomba oyunu idi, ürəyim bomba idi ya, bomba. Sənə dedim, bizim oyunumuz TikTok-u partladacaq. Dürən onsuz da bir-iki dənəsə hürürdü canlılarda. Görək, bugün kim ürəcək? Bugünkü görək namizətimiz kim olacaq? Hər gün biri hürür. İkimizdə donka var. Dələ partladacaq, səhifə təzədir. Sən deyən, sən də ayrı onka, mən də ayrı onka olmasa, 5 ildir bu TikTok-un südü mənə haram olsun. Hələ sən deyən, görünə maraqlı oyunlar. Bacım bir dənə ideyalar gətirsin, sən də bax. Dəli olmadı, paraliçka çıxdı, ona ucu skoru gəlib. Çox sağ ol, nənəsi, sən də bir dəfəli yatdı, uşağın da ağzı mazol oldu. Ay, nənə, mənim anamın adına bax, Miss Leyla. Kuruğumda bir dənə düzəməlli adam yoxdur, var yoxun onu əlib. Anamın adına bax, Miss Leyla. O qədər misləri lağa qoydum ki, anam mislə gəldi. Çox sağ ol, nənə. Deyən də səndə, çox sağ ol, nənə, çox sağ ol. Deyən də səndə də. Nənəm bugün 50 manat atırdı, kartı atmadı. Tıqlama artdı da, 6 milyon olduq. Day nə qədər artacaq? Oyun oynayanda çox tıqlayırlar, rəqabət. Yazıqların əlləri qırıldı, day. Bugün gedib səhərdən axşama kimi 15 manat işləyiblər, axşam gəlib Ləmanı tıqlayıblar. Ləman elə bunların dədəsinə borcludur. Yenə sağ olsunlar, tıqlayırlar. Bilmirlər, ərə baxsınlar, uşağın pampersini dəyişsinlər, yoxsa Ləmanı tıqlasınlar. Çıldırıcıyım. Universal attı, bilirəm. Bilirəm də, bilirəm. Mənə izləyənlərin əksəriyyəti ailəli adamlardır. Yazıqlar elə, bir qıcaqlarında uşaq, bir qıcaqlarında tıqlama. Biri oradan oğlana, hələ oğlanla yazışıb mənə tıqlayan demirəm, hələ. Yazışa, bacın ölsün. Girir WhatsApp-a, oğlanı yazsın, saxlayır yuxarıda, oradan da batsın, tıqlayır. Bacın ölsün. Yaxşılığı heç vaxt unutmaram. Yadıma düşdükcə gözlərim kövrəlir. Bilirəm, axı, mən sizin xarakterləri bizi bilirəm, hə? Bilirəm, bacın ölsün, bilirəm. Eynən mən, bilirəm. Nə halda tıqlayırsınız, hamısını yaxşı bilirəm. Yemək pişirib tıqlayan ki, uşağın pampersini dəyişib tıqlayan ki, soxa-soxda tualetə qaçan ki. Hər cür adam var da burada. Ola bilməz ki, 5000 nəfərin 5000-də oturub tıqlasın. Burada bir ənə oturan varsa, o da mənəm. Sonra da deyirik ki, cəmat bizi söhür ki, oturub rahat qazanır. Düz eləyirlər də əslində. Əslində bir yandan düz eləyib söhürlər. Amma səhv eləyirlər. Biri də mən çırıldım. Sevgilim axtarmıraq. Soxa-soxa da sevgilimin yeridir. Qırmızı saxlayım, onu elə, bacı. Prosta xaişim budur ki, sevgililər bizə eləməyin də, yəni. Gedirsiniz, siz bir yerdə olduğunuz sevgili bizə də qırmızı saf eləyirsiniz, yanınızda olanda vızqırdır gedir, tərsin olur. Onu ayrı olanlar eləyir. Plus da səni sevirsə qayıdacaq. Mən sənə qaranti vermirəm qayıdacaq. Sevirsə qayıdacaq. Bu qüruru, mənliyi, şəxsiyyəti olan insanlar üçündür ki, qüruru var, qürurundan barışa bilmir. Sən o saf edirsən, pox yemiş qayıdır. Mecburiyyətdən. Deməli götürürsən, dur ayağı. 6 milyon oldu. Bilirəm, öptüm sizin hamınızı. Çörək verən ayağın yoxdur da, çörək verən ayağın yoxdur. Dədən kimi götür, get otur unitazda 3 saat iqro oyna. Ala, get otur hamamda, oxşarlığımız tam olsun. Yeri, dədən ağzına fok. Girirdi ayaq yoluna, saat 3-də çıxırdı saat 6-da. Elə bil tualetə işə düzəlmişdi. Soruşanda da deyirdi qəbz olmuşam, qardım gedir.
Oğlana güvən yoxdur. Əlbəttə ki, oğlana güvən yoxdur. Həyatda bir dənə güvənsizliyi yaradacaq şəxs varsa, o da oğlandır. Heç kəsə güvən yoxdur bu həyatda. Ümumiyyətlə, kişi tayfasına vəbşə güvən yoxdur. Burdan sənə söz verər, and içər, qan sıçar. Burdan sənə var yox söyüşü qoyar, sənə heç vaxt atmaram. Elə bir vaxt atıb gedər ki, gözün kəllevə çıxar. Kişilərə etibar yoxdur, qızlar. O, hələ qızlar var, deyirik, mən ərimin yerinə Quran əl basaram. Heç kəsin yerinə Quran əl basa bilmərsən sən. Kişi tayfasına inam yoxdur. Sabah səndən qəşəngin görər, atar səni çıxar gedər. Sabah ondan qəşəngin görər, atar onu çıxar gedər. Kişi tayfası elədir, bala. Kişilər gözü ilə sevir, qadınlar qulağı ilə. İki dənə xoş sözdür, sağ ol arzu. İki dənə xoş sözdür, hepsi ürəyə gedəcək. Qız elədir, amma kişilər elə döyür. Ət də olsunlar, sən Allah. Ac başım, susuz başım. Mənə sevgi lazımdır. Mənim başımı ağrıtmağa halım yoxdur. Heç istəmirəm də. Lazım da deyir. Sevgi çıxardan atasından əylət. Atasında atasından əylət. Çox lazımdır. Özü mən qısqancam. Mənim sevgilim olsa, mən paranayakam. Başa düşdü. TikTokda məndən əl bizi üzün. Mən bütün günü düşəcəm oğlan dalına. Görüm nə idi, nə içdi, nərəydə sıçdı, harada oturdu, nəyi nədi. Gecə budinlik qoyub 10 dəfə axtaracam. Görüm nəyinir, telefonunda neçə dənə WhatsApp-ı var. İki var, iş yerin qabağında gedib dayanacam. Arxasında adam tutacam, güddürəcəm. Müştəri kimi göndərəcəm, görüm nəyinir, nə üçün. Mən bir dənə oyun, mən nə sevgili olar. Mən başım xarabdır, mən başımda çaşırmazlıq var. Mən bütün hər şeyimi, işimi gücümü atıb düşəcəm oğlan dalına. Başqa işim gücüm olmayacaq. Ancaq oğlan xəstəlik. Görüm nəyinir, nə iş görür. Görüm nəyinir, nə iş görür. Görüm nəyinir, nə iş görür. Nə yedi, nə içdi, nə yedi. Çaşar birdən lobiya yiyər, mənə deyər kartoşka yedim. O yazığın günü qara olar ki, sən mənə nöş yalandan çaşdın, dedin ki, mən lobiya yiyirəm. Kartoşka yiyir, mənə dedin ki, mən lobiya yiyirəm. Niyə? İndi qız o lobiyanı. Mən qız bürcüyəm. Gözümdən düşər həmin dəqiqə. Cüzi bir yalana görə gözümdən düşər. Mənim nəslimi söysün, gözümdən düşməyəcək. Tutsun belə başımın ortasına asfaltda sürüsün, gözümdən düşməyəcək. Anamı, bacımı söysün, gözümdən düşməyəcək. Amma mənə bir dənə yalan danışsın, gözümdən düşəcək. Çox ki, bir gələbə gicbəsir xəsiyyətim var. O qədər qürurlu qızam ki, nəslimi söhür, vecimə döyür, amma yalan danışır, vecimə. Çox qüruruyam, çox mənliyini şəxsiyyətliyəm mən. Özüm o qədər hörmət edirəm ki, söhüşü götürürəm, amma yalanı götürmürəm. Hə, adi bax, məsəl üçün mənə deyirəm ki, bir kilo alça aldım, Qurana and olsun deyirəm, uşaqlar, zarafat eləmirəm. Bunu yarım kilo alarsam, mənim gözümdə it kimi düşəcəksən ki, mən yalan danışdım. Qurana and olsun, bu əli yolla and olsun. Çox belə bir gic xasiyyətim var mənim, and ola Allaha. Bu normal xasiyyət deyil, amma məndə bu xasiyyət var. Yəni, orada nə var ki, gözdən düşüləsə, amma mənim gözümdən düşür. Xasiyyətim belədir də, yəni. Mənim nəslimi söy, anamı söy, bacımı söy, dədəmi söy, belə məni sürü, qısqanc, qısqanda, qısqan sürü məni qısqançlıqda, vecim olmayacaq, dayıca sevinəcəm. Əksin oğlan məni döyüb söyməyəndə xətrimə deyir ki, məni sevmir, qısqanmır. Başa düşdü, belə bir gic xasiyyətim var, uşaqlar. Həmən psikopat dərəcəsində qısqancam, bəli. Bu işə gicdik dərəcəsində də psikopat o tərəfə dursa, bu işə səyliyidir. Düşdüm. Mən də oğlandan dalaşanda ana-bacı qoymuram. Mənim xarakterim belədir. Qoymuram, özüm peşman oluram bax sonra. Deyirəm ki, kəş deməzdim də, başa düşsən, başımda çatmır mənim. Peşman oluram, dilim zəhərdir. Amma ki, gəl, o əsəbdir, mənə bir anlıq gəlir, çıxır gedir. Bax, məsəl üçün, yığıram, sevgilim olanda da yığıram, görürəm açmır. Bax, dirəşəcəm, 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 dirəşəcəm. Açıb o mənim, var yoxumu söyməyincə mən əl çəkməyəcəm. O qarşı tərəf adı boy verər ki, hirsiz soysun da. Mən dirəşərəm ki, o açsın mənim, var yoxumu söysün, mən özümə gəlim. Yəni, necə bir açsın, amma adı boy verməsin. Bax, belə bir kiç xasiyyətim var. Bu nə xasiyyətdir, mən bilmirəm. Hə, adı boydu, blokdu. Bax, onda elə bir məni söylürlər, var yoxumu düzürlər suraya. Məni aç nəslimi söy, amma mənə adı boy vermə. Mənə adı boy vermə. Səhərə kimi mən səni söyüm, sən məni, amma mənə adı boy vermə. O adı boy, elə bilirəm ki, mənim bütün nəslimi düzür asfalta. Vermə də mənə adı boy vermə, xoşlamıram.
də blok atırsan, ekran boş görsənir ha. Onda havalanıram da. Pərverdigarə. Pərverdigarə az qala çıxıram xoş qədəm axtarışa. Havalanıram da onda. Qız bircə, ha. Mən elə görürəm, hamı psix imiş məni kimi. Mənim adımı gic qoymuşuz, elə hamımız gicsiz ki. Day nə oldu, hamımız bir-birimizə oxşuyuruq da. Elə məbəs oldu, mənə gic qoymuşuz. Elə hamımız gicsiz ki. Nə ağıllı adam yoxdur ki burada, elə hamısı mən, çıldırıcıyım. Neçəyə çıxırsan, 14-cü mərtəbəyə. Bunu sənə bir dənə soxmaq soxaram. Var yoxuna nələt, qırmızı kitaba düşərsən ki, Ləman 41-41 kişi doğusturdu. Neçəyə çıxırsan? Qaşqaldaq. Araşdırsam cibində 5 manat pul yoxdur, neçəyə çıxırsan? Şıntır. Kola qapağından əmələ gələn. Kola almadım. Bu vaxtda mənim ağzıma susun, çölə bayra çıxmaram. TikTokda o qədər gic-gic danışmışam ki, bu vaxtda çıxsam ağzımı cırarlar. O qədər düşmənim var ki, Qurana. Bir dənə ağzıvıyım da, qorxursam pişikdən, öz çıxırsam deşikdən. Donursam, cəhənnəmə ki. Bismişəm. Sıralamadasın, hə, min şükür. Min şükür, bacı. O, bursa səhifələrim olsaydı, çoxdan getmişdi sıralamada olduğuma görə. Allah sən, ildə bir dəfə düşürük də sıralamaya. Beyim sıxılır. Allah haqqı, maşın gəlib evin içində sürsə, bundan min dəfə səviyyəldi, and ol Allaha. Evi götürəndə arvad o qədə təriflədi, səs, köy, heç nə gəlmir, deyə. Başım, beynim asfaltda, deyə, Quran and olsun.